Azərbaycan Prezidenti İlham Əliyev Qorxmaz Hüseynovun işdən çıxarılması ilə əlaqədar sərəncam imzalayıb. Prime Time az xəbər verir ki, sərəncama əsasən Qorxmaz Cavanşıroğlu Hüseynov Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Qeyd edək ki, Qorxmaz Hüseynov 2011-ci ildən bu vəzifəni icra edirdi. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.